بسم الله الرحمن الرحیم الحمد لله رب العالمین و صلی الله علی محمد و آله الطیبین الطاهرین اللهم صل علی محمد و آل محمد و عجل فرجهم اللهم انتقنا بالهدى و الهمنا التقوى. سلام عزیز و دیرلی izleyiciler, sizleri Makarimul Axlaq verilişinde yenidən salamlayırıq. Keçən verilişlərimizdə İmam Səccad əleyhissalamın Səyfi Səccadiyyəsinin 20-ci duasının bəzi cümlələrinə izah verildi. Gəldik, çatdıq Həzrətin duasının 6-cı bəndinin son cümləsinə. Həzrət Allahdan hidayət istədikdən sonra və haqq yolda sabit qədəm qalmaqdan sonra, qalmağı istəməkdən sonra Allahdan növbəti mənəvi nemətləri istəyir. Bu nemətlər ki, adətən bizim duamızda yer almır. Bizim dualarımız maddiyyatla xülasələşir adətən. Amma İmam Səccad əleyhissalam tək maddiyyat istəmir Allahdan. Allahdan mənəvi nemətlər də istəyir. Onlardan biri bu cümlədir. Həzrət Allaha buyurur, فَإِذَا كَانَ və əmmirni ma kana umri bizlətən fi taatik. İlahi, mən səndən istəyirəm, mənim ömrümü sənin itaətində keçdiyi zaman uzadasan. Sən bax gör, əgər mən sənə itaət edirəmsə, mənim ömrüm sənə itaətdə keçirsə, mənim ömrümü uzad. Hesab kitabı olan insanlar özü ilə Allah arasında gündəlik, aylıq ya hər müddətdən bir özləri təyin elədiyi müddət ərzində özlərini hesaba çəkən insanlar bilə bilirlər ki, ömürləri Allahın yolunda keçir, yoxsa Allahı itaətsizlikdə keçir. Amma bəzən qəflət üstündən qəflət gəlir, dünyanın bəzi gündəlik məşğuliyyətləri, bəzən çətin problemlər insanın başını qatır, insan özünü hesaba çəkməkdən məhrum qalır. Bu zaman artıq insan gərək Allahdan istəsin ki, Allah, mən hesab kitabımı itirmişəm. Bəzən olar tacirlər, alverçilər, hesab kitab o qədər çətinləşər ki, hesabları çıxar əlindən. Bəzən mənəvi hesab kitabı da o cürdür. İnsan aid eləyə bilmir, insan özü təyin eləyə bilmir ki, mən görəsən bəndəlik yolundayam, yoxsa elə zahirən mən itaət yolunda görsənirəm, mən o sirat-əl müstəqimdən çıxmışam. Bu zaman gəlir Allahdan kömək istəsin və Həzrətin bu cümləsi təxminən həmin zamanları və həmin şəraitlərə aiddir ki, insan Allaha desin, biz öyrəşmişik Allaha deməyə ki, Allah bizə ver, ver, ver. Bəzən Allaha deməli ki, Allah bizim ömrümüzü, bizim filan xüsusiyyətimizi bizdən al. Həzrət duasının bu hissəsində Allaha deyir ki, Allah, sən bax mənim həyatıma, mənə verdiyin ömrə, mənə verdiyin bu fürsətlərə bax. Gör, əgər mən sənin itaətində onu sərf eləyirəmsə, mənim ömrümü uzat, ömrümü bərəkətli elə. Bəzən biz birini təbrik eləyəndə, adətən ad günlərində olur, deyirik ki, Allah uzun ömür versin. Əziz samaşatçılar, Həzrətin duasına baxaq, Həzrət Allahdan uzun ömür istəmir. Həzrət Allahdan xeyirli ömür istəyir. Ki, bu Əhl-i Beyt əleyhissalamın, necə deyərlər, bizə verdiyi ən böyük dərslərdəndir ki, dualarınızda istədiyinizi boş istəməyin. Yanında Allahdan xeyir də istəyin. Məsələn, Allahdan insan övlad istəməsin, desin xeyirli övlad. Niyə? Nə qədər adamlar olub ki, övladlar onları bədbəxt eləyib. Övladları onları dünyada rüsva eləyib, abırların əlində alıb, mal dövlətin puça çevirib,
özlərin dərdə sərə salıb, zindanların qapısına aparıb onları. Təbii ki, cinayətlər üstündə olan zindandan söhbət gedir. Bu zaman o övlad olmasaydı daha yaxşı idi. Amma bir ömür Allahdan övlad istəmişdi. Həzrəti Zəkəriyyəyə baxaq, dua eləyəndə deyir ki, İlahi, mənə elə bir övlad ver ki, Ali Yəqubdan irs aparsın. Yəni, Peyğəmbərin yolun davam eləsin. O irsi yaşatsın, o dini yaşatsın. Amma biz övlad istəyirik. Allah mənə övlad ver, Allah mənə qız ver, Allah mənə oğul ver. Bu xeyirli sayılmır. Biz gəlir Allahdan bunun xeyrini də istəyək. Övladın xeyrini istəyək, mal dövlətin xeyrini istəyək. Mal dövlət xeyirli olmasa, insanın dünya və axirətin xarab eləyir. Nə çox insanların həlakı və həlakəti onların mal dövlətinə görə idi. Görürsən ki, başları bəlaya düşüb, pulun çoxluğuna görə, sərvətin çoxluğuna görə. Bəzən mənəvi suqut eləyiblər ki, bu hamısından pisdir. Keçən verilişlərimizdə Qarunu misal vurduq Həzrəti Musa əleyhissalamın zamanında. Qarun çox varlı biri idi. Mal dövləti onu həm dünyasının, həm axirətinin bərbad olmasına, aradan getməyinə səbəb oldu. O qədər Həzrəti Musa ilə mübarizə apardı, Allaha üsyan elədi, axırda Allahın əmrindən yer utdu onu. Niyə? Çünki xeyirli mal dövlət deyildi. Bəzilərinin xeyirli övladı olmur. Ömür də o cürdür, əziz tamaşaçılar. Yaşayış da o cürdür. Biz Allahdan özümüz üçün və başqaları üçün uzun ömür istəməyək. Xeyirli ömür istəyək, bərəkətli ömür istəyək. İmam Səccad əleyhissalam hər yaşayışı xeyirli hesab eləmir. Hər yaşayışı uğurlu hesab eləmir. Dünya əhlinin meyarları ilə də ömrə qiymət vermir. Möminlərin, əhl-i beyt əleyhissalamın dünya əhli ilə olan baxışları tamamilə fərqlidir. Bütün rəftarlar da qayıdır, əziz tamaşaçılar, həmin baxışa, həmin təyinə. Dünya əhli yaşamağı bunda görür ki, birinin nəfəsi gedir, gəlir, deməli, bu yaşayır. Qiymət verəndə, təyin eləyəndə deyəndə ki, filan kəs ölüb ya sağdır, deyirlər, yox, sağdır hələ. Komadadır, yaşayır hələ. Nəfəsi gedir, gəlir. Bunu yaşamaq hesab edirlər. İmam Səccad əleyhissalam, Əhl-i Beyt əleyhissalam yaşamağı onda görürlər ki, insanın ömrü itaətdə keçsin. Mənəvi yolda diri olsun. Buna yaşayış deyirlər. Qur'an-ı Kerim Peyğəmbərə buyurur, لِتُنْذِرə مَنْ كَانَ حَيَّا Mən səni göndərmişəm ki, diriləri qorxudasan, dirilərə müjdə verəsən, dirilərə Allahın sözünü çatdırasan. Təbii ki, ölü deyəndə bu ayədə qəbirsanlıqdakı ölülərdən söhbət getmir, mənəvi ölülərdən söhbət gedir. Pəs bəzən mümkün insan yaşasın bioloji baxımından, amma ölülərdən heç bir fərqi olmasın. Elə ölü sayılsın böyüklərin nəzərində, Allahın nəzərində. Məşhur hədisdir, Mən istəvə yəvmahu fəhüvə məqbun. Kimin iki günü bərabər olsa, dünəni ilə bu günü bərabər olsa, o insan ziyandadır. Dünəndə namazları eyni keyfiyyətdə bu gündə, dünəndə nafilələri eyni miqdarda bu gündə. Keçən Ramazanda, bu Ramazanda eyni formada oruc, inkişaf yoxdur. Hədis bu ki, bu ziyandadır. Amma bəzən ziyan olmur, bəzən daha çətin fəlakətlər olur. Hədis buyurur ki, əgər bugünün dünənindən pisdirsə, bərabərliyi yox, daha pisdirsə, artıq ölsəydin sənə daha yaxşı olardı, daha xeyirli olardı. Niyə? Çünki inkişaf yoxdur. İmam Səccad əleyhissalam uğuru, müvəffəqiyyəti, həqiqi qazancı, bunda görmür ki, insan məsələn yaşasın, nəvəsi ilə, övladı ilə vaxt keçirsin, yaxşı maaş alsın və s. Bunlar dünya uğurları yaxşıdır, əziz tamaşaçılar. Amma həzrət üçün bu kifayət deyil.
Həzrət üçün yaşayış odur ki, insan Allahın itaətində ömrü keçsin. Əgər Allahın itaətində keçmirsə, Həzrət deyir ki, Allah, mən o ömrü istəmirəm. Mən o ömrü xeyirli hesab eləmirəm. Bu baxış çox mühümdir, aziz tamaşaçılar. Bu baxış təyin olunmasa, bizim bütün rəftarlarımız pərakəndədir. Namazlarımız, oruclarımız, digər əməllərimiz hamısı pərakəndədir. Quran buyurur, Kullun yəməlu ələ şakiləti, hamı o baxışa əsasən əməl eləyir. Biz dünyaya baxışımız, dünyadan məqsəd olan şey buna baxışımız, biz ümumiyyətlə niyə yaranmışıq? Həzrət duasında neçə cümlə əvvəldə yadımızda olsa deyirdi ki, Allah məni o şeydə ömrümü sərf elə ki, o şey üçün yaratmışsan. Burada fikir ayrılığı var. Dünya əhli dünyanı görür, elə bilir ki, yemək üçün, içmək üçün, evlənmək üçün, işə gedib gəlmək üçün yaranıb. Amma axirət əhli bunu dünyanın zahiri hesab eləyir. Dünyanın zahirindən başqa şeyləri görür. Amma dünya əhli onu görə bilmir. Allah Teala Rum surəsində buyurur, يَعْلَمُونَ ظَاهِرًا مِنَ الْحَيَاتِ الدُّنْيَا فَهُمْ عَنِ الْآخِرَةِ هُمْ غَافِلُونَ Dünya əhli dünyanın zahirini görür. Gözünün gördüklərini dünyada görür və oyla məhdudlaşır, fikirləri də onda qalır. Amma axirət əhli belə deyir. Axirət əhli dünyanın fövqündə Allahın əmrlərini görür, nəhilərini görür, Allahın qanunlarını görür. Ölümdən sonraki hadisələr gözünün qabağındadır. Burası mühümdür. İmam Səccad əleyhissalam da ora baxıb dünyanın, yaşayışın xeyirli olub-olmadığını təyin eləyir. Buyurur ki, Allah, əgər mənim ömrüm sənin itaətində keçirsə, mənim ömrümü uzad, əmmirni, ömrümü uzad. Niyə? Çünki bu ömür bərəkətlidir. Bu ömür uzun olsa insana axirət xeyirləri verəcək. Bəzi hədislərdə ki, dünya pislənib, Həzrəti Əli Aleyhisselamın bəzi hədislərində, ya Əhl-i Beytin digər hədislərində, hətta Həzrət onu cüzama tutulmuş şəxsin əlində tutduğu sümükdən də pis hesab eləyir. Bu, dünyaya pis baxışın görə pislənir. İnsan dünyaya bəzən pis baxır, o baxışa görədir ki, bu dünya məzəmmət olunur. Həmin o zahiri baxış. Axirət yaddan çıxsın, Allah yaddan çıxsın, Allahın qanunları kənara qoyulsun, buradadır ki, bu dünya pislənib, bu dünya dərdə dəymir. Həzrət də Allaha buyurur ki, İlahi, və əmmirni ma kana umri bizlətən fi taətikə. İlahi, əgər mənim ömrüm sənin itaətində keçirsə, mənim ömrümü uzat, mənə ömür ver, mənim həyatım davam eləsin. Niyə? Çünki bu həyat davam etdikcə, İnsan Allaha yaxınlaşacaq. Bu fürsətlərdədir ki, biz Allahın razılığını qazanırıq. Bu fürsətlərdədir ki, böyük insanlar gəlib ali məqamlara çatırlar, cənnət qazanırlar, əbədi xoşbəxtliyi qazanırlar. Quran ki buyurur, Ya əyyətuhən nəfsul mutməinnə irci'i ilə rabbiki raziyyətən mərziyyə Ey aram olmuş nəfs, Qayıt Allaha tərəf, sən Allahdan razı, Allah səndən razı olan halda bu dünyada qazanılır. Bu məqama insanoğlu dünyada çatır. Dünya olmasaydı insan bu məqama çata bilməzdi. Pəs dünya öz-özlüyündə pis deyil, dünyaya pis baxış pisdir. Axirət kənara qoyulub görülən dünya pisdir. İmam Səccad əleyhissalam da bu cür dünyaya baxır və birinci fərzə əsasən bu cür təsəvvür eləyir. Deyir, ilahi, mənim əgər ömrüm sənin itaətində keçirsə, mənim ömrüm uzad. Nə gözəl duadır. Duanın ardı da var. Bizim fürsətimiz bugünlük sona çatır. İnşallah Allahın izni ilə gələn dəfələrdə duanın ardını davam etdirərik. Verilişimizin son anlarında uca Allahdan istəyirik İmam Səccad əleyhissalama xatir. Bizim ömrümüz Allahın itaətində keçdiyi müddətdə ömrümüzü uzatsın və bizi onun razılığını qazanmaqda
müvəffəq eləsin inşallah. Və salamu aleykum və rəhmətullah və bərəkatuhu.